uşaqlar. Mən Rüqəyə sizə birinci sinif dərslikləri haqqında məlumat verəcəm. Bu bizim riyaziyyat kitabımızdır. Bu isə bizim Azərbaycan kitabımızdır. Bu isə bizim həyat bilgisi kitabımızdır. Burada hər bir əl işlərini, bu kitabda hər bir əl işlərini öyrədirlər bizə. Bu isə ingilis dili kitabdır. Bu isə informatika kitabımızdır. Bu isə musiqi kitabımızdır. Ən sonuncu kitabımız isə təsvir incəsənətdir. Yeni dərs ilində hər bir uşaqlar, uğurlar arzulayıram. Sağ olun.